Ekologiya və Təbii Sərvətlər Nazirliyinin su hövzələrində bioloji resursların artırılması və mühafizəsi departamenti su bioresurslarının artırılması, bərpası, istifadəsinin tənzimlənməsi və mühafizəsi sahəsində tədbirləri davam etdirir. İlin ötən dövrü ərzində balıq artırma tədbirləri çərçivəsində 47.040-50 qramlıq qızıl balıq körpəsi artırılaraq Xəzər dənizinə buraxılıb. Qızıl balıqların buraxılışı ilin sonuna kimi davam edəcək. Bu barədə departamentin su hövzələrində bioresursların artırılması sektorunun müdürü Fəridə Ələkbərova məlumat verib. Sektor müdürü qeyd edib ki, növbəti 3 ay ərzində nərə kimi balıq körpələrinin buraxılışı gözlənilir. Çəki kimlərin buraxılışına isə may ayından etibarən başlanılacaq.